Mehman studiyası eşq olsun. Ekranlara baxın əziz qonaqlar, elə bil ATV çəkir. Mehman, sən ATV-dən geri qalan operator deyirsən, prosto sənin pulun yoxdur. Pulun olsa ha, Molla Nəsrəddin 2 dənə danası varmış, biri qırıb qaçıb. Molla nə qədər qovlayıb o danağı tuta bilməyib. Qayıdıb gəl bu iftihəm başlayıb döyməyə. Deyə bilər Molla, onun nə günahı var, nəyə deyir, deyir, sən tanımırsan bunu. Bu qırılsaydı, ondan da bəhk qaçardı. Siz operatörlər gözəl kişilərsiniz. Yəni, əziz qonaqlar, qoy belə elan eləyim da. Onlar hər şeyi görürlər. Yeyib içib qaytaranı görürlər. Nə bilim, cürbəcür hərəkət eləyəni görürlər. Hələ bugünə qədər mən 30 ildir sənətliyəm. Bir kamera çəkəndən eşitməmişəm ki, desin ki, filan kəs filan yerdə piyan idi. İstəkanları sındırdı, boş qabı dağıtdı. Ona görə də sizə bol-bol ruzi bərəkət arzulayıram. Qoy insanlar bilsinlər ki, onun çiynindəki 7 kilo ağırlığında bir veçdir. O 7 kilonu 6 saat bu məclisdə gəzdirmək hər oğulun işidir, elə bunların işidir. Ona görə də sənə gözəl-gözəl çəkilişlər və bir-birindən gözəl belə balalar, rəhəm kimi balalar və bəylər, gəlinlər arzulayıram, mehman. Çox sağ ol.